qarşımızdakı dayanan şəhid atamızdır, şəhid Asimin atasıdır. Günləri onun həyat yoldaşının, şəhid anamızın yetkisidir. Biz də özümüzə borc bildik. Mən şəhid Subhan Abdurrahmanın anasıyam, Bakıdan gəlmişəm. Və özümə borc bildim ki, bugün şəhid atasının yanında olur. Sağ olsunlar. Elmar qardaşım da buradadır. Sima anamız da buradadır, Gülnaz da buradadır, Mahirata da buradadır, Nazilə də gəl, bacımız buradadır, kızımız buradadır, şəhid baxsıdır o da. Və atasana can sağlığı arzu edirəm. Çünki sən olmalısın, sən sağ olmalısın, sənin canın sağlamalı ki, bu şəhid balası qoymasın unutmaq. Allah sənə səbir dözüm versin. Sən böyük bir itkidir, oğul itkisi, həyat yoldaşı, ömür gün yoldaşı oğul itkisi böyük bir itkidir. Allah sənə səbir versin, mənim aziz şəhid atam. Allah rəhmət eləsin, ruhun şad eləsin, vaxtı zamanı çatanda da bizləri də qovuşdursun öz balalarımıza.